Salam, hər vaxtınız xeyir olsun. Biz Kür çayının aşağı axınında, daha dəqiq desək, Kür çayının Sabirabad rayonunun Kürkəndi kəndi ərazisindən keçən hissəsindəyik. Bir məlumatı diqqətinizə çatdırım ki, ötən gün Milli Hidrometeorologiya xidmətindən bu gün üçün Kür çayının yuxarı axınında daşqın olacağı ilə bağlı əhali xəbərdar olunub, onlara tövsiyələr verilib. Təbii ki, Kür çayının yuxarı axınında artımın olmasının aşağı axına da təsiri olacaq və son sutka ərzində Kür çayının yuxarı axınında suyun səviyyəsi 88 sm-ə qədər qalxıb və bir neçə gün bundan əvvələ qədər Kür çayının aşağı axınında, yəni Sabirabad rayonunun Kürkəndi kəndi ərazisindən keçən hissəsində suyun səviyyəsi 20 sm-ə qədər aşağı düşmüşdü və son sutkada artıq suyun səviyyəsində artım müşahidə olunur və bu artım 5-6 sm-ə qədər çatıb. Kür çayında suyun axını da sürətlənib və növbəti saatlarda, irəliyən saatlarda suyun səviyyəsinin daha da artacağı gözlənilir. Ərazidə müşahidələrimizi davam etdiririk və bu barədə ehtiyac olarsa növbəti saatlarda da məlumat verməyə çalışacaq. Hələlik bizdən, bölgədən çatdırmaq istədiklərimiz bunlardan ibarətdir. Buyurun, söz sizdədir.